Bəli, günün və turun ikinci oyunu söhbət Bundesliga 2-ci divizyon 6-cı tur. Məncə günün ən maraqlı qarşılaşması kimi gözləyirdim mən. Amma sən demə, Görək. Goat, az öncə bitən Goat və 9-cu rota komandalarının oyununda da belə can fəşanlıq göründü. Hesab isə 3-3 bitdi, xatırladıram. Dramatik sonluqdan sonra. Bu arada aydın ki maçı başladı. Hər iki komandaya uğurlar arzulayırıq. Layiq olan və gözəl futbol qazansın. Aha. Amil. Mütləməsi müdafiəçilərdən geri döndü top. Xəyal. Oy, Riyad son oraya girdi Riyad. Nicat Bəşirov cüssə hesabına Riyada bənzəyir əlbəttə. Və də Amil Cəfərov geriyə. Səfərovla oynayır. Səfərov isə Marco Polo'nun vaxt var ikən mərhum Marco Polo'dan gedir söhbət. Kapitanı idi və Çərki komandasında 2-ci divizionda mübarizə aparır, öz dostlarının komandasında. Elit divizionda isə Tavena komandasının oyunçusudur və son oyunu isə Sparta Bakuya qarşı məhz posterdə məhz onun siması var idi. Heç kimə toxunmadan top qapıya daxil oldu. Rabil də komandanın qapıçısı, Aydın komandası gedir söhbət. Anlamadı top necə daxil oldu. Amil Cəfərov. Eto ləqəbli. Xəyal vurub səndə. Xəyal. Bəli, xəyal. Amil Cəfərov xəyalı göstərərək top ona dəymişdi. Çox gözəl hərəkətlər. Ağakişi Səlimzadə elit divizionda Gold Army komandasının Soyadları yenir deyə ona topu bir-birinə verdilər. Təbii ki, zarafatdır. Sonra toxunmuşdu topa. Amilin zərbəsindən sonra. Nicat komandanın kapitanı Bir neçə həftədir Azərbaycanda deyildi, istirahət və ya biznes məqsədli ölkəni tərk etmişdi, amma geri dönüb fikir verin, biraz daha dolu döndü. Deyəsən, xarici ölkənin mətbəxi düşüb ona. Natiq geriyə, Rabil oynadı, Rabil. Ötürməsi Xəyal topu qəbul edir. Xəyal elit divizionda da ikinci yerdədir. Bombardililər siyahısında. top Natiqdən meydanı tərcih edir, üçüncüdən zərbə. Çox maraqlıdır. Komandanın ən güclü üzvü hal-hazırda İntiqam meydandan kənardadır. Məqsəd isə yeni gəlmiş səhv etməsi onun da ismi Rəşaddır. Bu arada Natiq topa çatacaqmı? Yox, mümkün olmadı. Amil ötürməsi səfər istiqamətlə. Nicat komandanın kapitanı özü irəliləyir, sol cinahla da oynaya bilər Amil. Topu qəbul etmək biraz çətinlik çəksə də top elə. Çəlci kollektivində ən gözə çarpan məqamlardan biri istər birinci divizionda, istər ikinci divizionda topa maksimum sahib olurlar. Bəli, elit divizionda daha çox sahib olurlar əlbəttə. İkinci divizionda İkinci keyfiyyətinin daha artıq olmasından gəlir bu, amma hər iki çempionatda fərdi olaraq top ayaqlarına çox oturuşur. Əlbəttə, komandanın heyətində köhnə professional oyunçular, hətta hal-hazırda Azərbaycan Mini Futbol Federasiyasının təşkil etdiyi Azərbaycan Mini Futbol Liqasında iştirak edən oyunçular da var. Potensialı çox yüksək oyunçular var. Məsələn, Xəyal hal-hazırda hətta yay mövsümündə də çıxış edir, səhv etmirəmsə. U23 komandasında, əgər səhv etmirəmsə. Amin, zədələndi bu epizodda. Xəyal üzr istəyir. İmanovun ötürməsi Amil istiqamətinə Amil. Xəyal topu qəbul etməyə çalışdı. Uğramağa çalışdı daha doğrusu. Natiq Cəfərli ötürməsi. Yeni oyunçudur səhv etmirəmsə. Amin. Ağakişi elit divizionda Gold Army şərəfini qoruyur. Tapdıq Məmmədovun başlayırdı komandanın oyunçusudur və iki komandanın heyətində mən fərqli ağakişilər görürəm, belə deyim. Səbəb o. Bəli. Üstünlük əlbəttə düppədir Bəşirov. Ağakişi Səlimzadənin qapıya zərbəsi və Kuryoz qol olacaqdı az qalan. Bəli, üçüncü həmlədən sonra Əli topu qəbul edə bilir. Əli isə bu yay
havasında, bu isti yay havasında niyə belə bürünüb gəlir bilmirəm, amma bir neçə gündür yox idi. Səbəb yəqin ki, səhhəti ilə bağlı idi. Bu gol olsaydı keçən səfər Neftçinin buraxdığı gol kim olacaq? Emil Balayevlə səhv etmişdi. Eynən Emil səhv olacaqdı. Birinci golda. Məmmədov Şahmurad bizim də şərhçilər bölməsindədir. Özünün arxiv bacarığı ilə bizi valeh edir. Bu arada xəyal zərbəsi 3 həmlədə top meydanı tərk elədi, 3-dən zərbə. Zədəli var. Belə qapıçı. Qapıçının durmama, səs etməmə səbəbini artıq bir neçə dəfə xatırlatmışam. Qüsurludur. Allah kömək olsun. Bəli, və Aydın FK komandasında milli komanda heyətinin o üzvü var. O da elə hal-hazırda Aydın FK komandasının əlcək sahibi qolkiperi Rabildir. Götürmə edildi. Amelin zərbəsi isə Natiqdən top meydanı tərk etdi. Bəli, Aqil Hacıyevin səsini eşidirik, amma da vitse kapitanı. Bəli, ağa kişidən söhbət getmişəm. Bu arada zərbə, 200-dən zərbədirmi? Yox, qapıdan. Bəli, top səfərdən meydanı tərk etdi və özünün narazı modunu istifadə edir. Oyna, adi vəziyyətdə oyna, Ali yığıb oyna. Oyna. Aydın FK nəyə görə bilmirəm, amma çox primitiv şeylərdir. Səfər 11 nömrəli formanda geyinir, belə bir Kolarovdur. Amil öz irəliyir, Amilin ötürməsi keçdi. Nicat Bağırov ötürməsi seçmədən elə out. Top Aydın FK komandasında. Bəli, oyun havası 7-ci dəqiqəsi gedir və hesabda Kərki komandası irəlilədir bir top fərqi ilə. Yeganə qol isə Xəyyal vurub. Söhbət İmanovdan getmir. Ağa kişi ötürməsi Natiqlə oynadı. Natiq ikinci həmlə yox, hücum davam edir. Amilin zərbə endirməyə çalışdı, amma qismət olmadı ona, bəli. Bəli, ağa kişidən söhbət getmişkən, ağa kişi sərbəst oynamağı sevən oyunculardan biridir və komandada söz sahibi olmaq istəyən oyunculardan biridir. Hətta liderlik bacarığı da var. Sadəcə olaraq Armida bu son oyunda, yəni 5-ci turda onu nümayiş etdirdi. Liderlik xüsusiyyətini və Tapdıq Məmmədov daha çox məhz onun üzərində oyun qurmağa artıq üstünlüyü verməyə çalışır. Səfər Əsgərov zərbə endirə bilərdimi? Ötürmə etdi. Çox gözəl düşünmüşdü kapitanı. Yenidən top. Fərdi keyfiyyəti, kollektiv keyfiyyətə çevirəndə futbol Bəli. həm oyunçu üçün, həm komanda üçün daha da gözəlləşir. Xəyal. Bu kimdir? Bir kimdir? İki kimdir? Görmüsən? Burada bir kimdir, iki kimdir? Yəni sən deyil mi? Xəyal, onu çox rahat keçdi, ötürmə də etdi, heç bir şey yoxdur, bəli, heç bir şey yoxdur. Hücum həmləsi davam edir, ötürmə də sol cinaha, Ağa kişi Səlimzadə, özü irəlir Ağa kişi. Önündə Xəyal da var, Ağa kişi stop etdi. Ötürməsi Natiqin zərbələri var. Aha, nəsə oldu bu orada. Ümid edirik hər şey yaxşıdır. A konferansiyasında keçirilən bu qarşılaşmada xatırladım ki, Kərki kollektivi 4 oyundan sonra 3 qələbə və bir nəticə ilə ikinci pillədə qərarlaşıb. Orada Ağa kişi, ikinci həmlə zərbə endirməlidir. Kişi Səlimzadə məhz 2 dəqiqə əvvəl ondan bəhs etdik. Gold Arminda heyətində son turda qol vurmuşdu Elit Divizionda və hesabı bərabərləşdirən də məhz Ağa kişi Səlimzadə oldu. Yəni sözümüz yarımçıq qalmasın, davam etdirir. Aydın kollektivi isə bu maça qədər 4 görüş keçirdi və 2 qələbə və 2 məğlubiyyətlə 6 xalla 5-ci pillədədir. Çox maraqlıdır. Belə desək, hər iki komandaya liderlik üçün
A konferansiyasının lideri isə xatırladıq ki, 5 George'un hamısında maksimum nəticə göstərən Qaradağ kollektividir. Və bəli, digər Sanqaçal və ya Bakının cənub qapılarını təmsil edən Qaradağ komandası. Səlimzadə özü irəliyə götürmə edə bilər. Sahicə amma stop etdi. Səlimzadə zərbə endirə bilər. Səlimzadə güclü zərbələri var, onu bilirik. Oyunçu axtarışındadır. Məkan lokasiyasını seçdi. Geriyə. Olar qapısı bir. Hətta meydandan kənara Şahid Bəhramlı belə öz Natiqə öz taktiki göstərişlərini verir. Xatırladım Şahidin qoruduğu komanda, yəni iştirak etdiyi komanda, hətta kapitan olduğu komanda, TM komanda sabah saat 19:00-dan etibarən. Məhz bu A konferansının sonuncusu favoritlə qarşılaşacaq. Xəyal Bəşirov cüssəsi hesabına, həm də təcrübəsi hesabına Nicat götürmədir. Hal-hazırda Bundesliga elit və ikinci divizyon maçları möhtəşəm mənzərəli Xəzər dənizinin sahilində yerləşən Xəzri Arenada keçirilir. Hal-hazırda biraz dəniz səviyyəsindən təqribən ancaq deyə bilərəm bir neçə 100 metr hündürlükdəyik və burada digər yerlərə nisbətən hava daha yaxşıdır futbola. Və bəli, Nicat Bağırov tək gedişli hücumlardan sonra qapıda heç kim yox idi və Nicat Bağırov hesabı öz komandasının xeyrinə yenidən dəyişdi. 2-1 Cavid Abbasov daxil olur. Ceyhun Abbasov üzr istəyirəm. Hələ ki intiqamı görmürük. Ceyhun məşhur 8-8'lik geri dönüşün isimlərindən biriydi Ceyhun Abbasov. Geri dönüşün necə olduğunu, necə qurulduğunu yaxşı bilir. Və hal-hazırda o da meydandadır. Ağaçı topu özü qəbul edir, geriyə oynaya bilər. Bəli, Natiq topu qəbul edir. Natiq özü irəliləməyə çalışır. Ötürməsi Ceyhun istiqamətində. Rəyat da meydandadır. Pernambukau. Necə maraqlı səslənsə də deyə bilərəm bunu. Riyad İsmailov həm elit divizyon, həm ikinci divizyonu bir yerdə saysaq, Riyad cərimə zərbələrindən qapıya qol vuran, ən çox qol vuran oyunçudur. Çox! Bəs bu futboldur. Məhz bu futboldur. Lazım olan yerdə, lazım olanı etdi. Nicat Bağırov geri dönüşünü məhz Birləşmiş Ərəb Əmirliklərindən geri dönəndən sonra hesabı Deyirlədirsə tak-tak oldu. Bəli. Tak-tak. Time out götürdü, time outdan sonra geri dönəcək. İkinci hissə başladı, ikinci hissə var. Bunu baştan başla biraz. 7-ci saniyədən. Dayandı o. Sən necə bastın? Bunu bastım, dayanmışdı belə oldu. Bilmirəm. Time out idi. Mən də hissə bitdi deyim. Time outdan geri dönməyəcək. Nicat 2 qolla bu gün fərqlənib. Ağaçı. Natiq zərbəsi son anda. Sən yəqin yerindən buna basdın, buna basmadın. Buna bastı. Ha o dayanmışdı o da. Əvvəl gec olur da. Tamam. Yəni azan səsinin sədaları altında davam edirik. İlk hissədən sonra Xəyal, Amil,
Amil topu meydanda saxlayır. Son anda Natiq gəldi, çatdı topa. Amin. Uzun ötürmə. Riyad istiqamətdə Riyad Səfərlə mübarizəsi. Top sonunda Riyaddan meydanı tərk edir. Xəyal. Sen de Kaya gördüm. Çırmasını da verdi. Nicat'ın da ballar əlbətti. Hat-trick edir Nicat. Nicat 3 dəfə səsləndirməyimin səbəbi hat-trick etməsidir. Çox gözəl qola imza atır. Bir-birlərini çox gözəl başa düşürlər Xəyalla. Xəyal bir dəfə qapıcında yola verir və zərbəsi azacıq dəqiqlik çatmadı. Bir dəqiqə içində 2 dəfə fərqlənə bilərdi Şərki kollektivi. Xəyalın zərbəsi qapıcı yaxşı oynadı. Aqil ikinci zərbəyə gəlmişdi amma müdafiəçilər. Ağaççı. Ay, adi hücumda Natiq Səfər oldu. Xəyal sinəsi ilə ram edir topu. Səfərin zərbəsi dəqiq deyil. Son anda Xəyal ayaq qoydu bu topa. Amin. Amil. Top özündə saxlayır, çox rahatlı komandası. 4-1 hesabla öndədirlər. Top tam meydanı tərk edib. Amil alt atışını yerinə yetirəcək yenidən. 1 2 Səfər sıyrılacaqmı? Sıyrıldı da rəqibindən, amma müvazinətini itirdi. Amin geri oynadı. Natiq. Natiqin ötürməsi keçmədi. Xəyal top oğlayacaqmı? Bəli elə deyir. Nicata ötürməsi. Amil. Aqilin ötürməsi isə nasıl oldu? Səfər. Hamıdan cəhd dərbəndi. Xəyal. Natiq. Aqil. Son anda. Amil. Əli topladı. Səfər. Səfərin uzun ötürməsi Nicata doğru. Yaxşı fikirləşmişdi, amma Nicat zərbə indirmə əvvəlcə topu özündə saxlasaydı daha yaxşı olardı. Amma bu onun 3 qolla yadda qaldığının göstəricisidir. Nicat həm hücumda, həm müdafiədə komandası üçün əlindən gələn edir. Komandanın kapitanı, kapitan necə olmalıdır? Göstəricidir. Amin. Nicat bu dəfə də topu meydandan kənarlaşdırır. Küncdən zərbə. Ağaçı. Apar devam buradan apar. Oyna. Bak burada. Amin. Top uğradı Xəyal. Xəyalın ötürməsi qapı ağzında Səfər. Nicat olsaydı gol ola bilərdi. 1 2 Gol duyumu daha yaxşıdır Nicatın. Nicat
Riyad. Top sonda Ağa kişidən meydanı tərk edir. Küncdən zərbə. Out atışıdır. Nicatın zərbəsi sonda toxunuş var topa, küncdən zərbə. Bu dəfə Aqil yerinə yetirəcək küncdən zərbəni. Komanda yoldaşlarına baxır. Amil ilə oynadı. Amilin zərbəsi müdafiəçilərdən geri döndü. Ağa kişi Səfər bu dəfə müdafiədə diqqətlidir. Hesab isə 4-1'dir. Gəlki kollektivi öndədir. Aydın FK ilə maçda məğlubiyyətsiz yoluna davam edir. Gəlki kollektivi Acın ilk hissənin başındaca xatırlatmışdım bunu. 4 görüşdən sonra 3 qələbə və bir HCC ilə topladığı 10 xalla konferansiyada ikinci mövqeydədir. Bu arada çox gözəl keçid. Ağaçı çılmasını da verdi. Ağaçı Səfərdən də sürülür. Zərbəsi Əli. Gözəl hərəkətlərlə sıyrıldı Ağaçı amma Əli Hakim oyunçunu sakitləşməyə çağırdı. Səfər sona qədər mübarizə aparır. Ağaççının zərbəsi dəqiq deyil. Riyad sona qədər topu komandasında saxlamaq üçün əlindən gələn etdi. Ötürməni də verdi Ağaççıya. Ağaççının zərbəsi dəqiq olmadı. Amil sona qədər getdi. Ötürməsi son anda. Natiq ayaq qoydu. Xəyal zərbə gol! Xəyal! 5-1 Xəyal etdi asistlərin yanına. 2 gol da sığdıra bildi ilk hissədə. Xəyal Cəfərov. Cəfərov demədin? Bu arada Ağaççının zərbəsindən sonra top qapıdan keçir. Hesab 4-2 olur, 5-2 olur. Kim? Amil. Dayan da. Hesabı 5. Xəyal. Şamil Atidur. Xəyal sona qədər. Natiq. Xəyal. Amil. Taban ötürməsi Xəyala. Gözlədilər sona qədər topu. Ağaççı oxudu epizodu. Ağaççı. Zərbə gol! Amin 5-3 edir hesabı. Demişdim axı Aydın FK komandası Hasan təslim olmur. Bəli. Xandakin də beləcə geri dönüşündə şahıdır. Sən 500 yaz. Sən 5-3 yaz. Amin yaz. Ağaççı yaz, sonra da Amin yaz. Səfər.
Çərçi komandasının rahatlığından istifadə edir. Aydın FK 5-1-dən sonra ard-arda 2 gol vura bilib Çərçi kollektivinə. Və beləliklə ilk hissə başa çatdı. İlk hissədən sonra Çərçi 5, Aydın 3, ikinci hissədə yenidən birlikdə olacaq. İkinci hissədə baş tutduq. Xatırladım, Çərçi komandası hal-hazırda Bundesliga 2-ci divizyon 4-cü sezon 6-cı turun günü və turun 2-ci maçında hesabda 5-3 hesabı ilə irəlidədir. Aydın FK ilə görüşdə qalmışlar. Yadına mı qəşəsindən saxlamalı var ya? Gözündə idi. Bəli, hücum həmləsi Xəyaldan atı görüyor. Şuğudu. Görmədin, çox gözəl Xəyalın Turniyə zərbəsi. baxın, həqiqətən. Xəyalın zərbəsi əsl 10 ballıq zərbədir baxarsan. İki Xəyalın paslaşması. Yandıran oldu. O şeyin qırağına bax. O Karovkanın qırağına. İntiqam Rabil ilə oynadı. Rabil bugün nəsə effekt göstərmədi, yəni komandanın əlcə hesabına gedir söhbət. 5 qoldan ən azı 3-ünün səhvi məhz ona aiddir. İntiqam özü irəliləyir. İntiqam ilk hissədə start heyətdə meydana daxil olmamışdı. İntiqam ötürməsi ağa kişi istiqamətinə, ağa kişi 2 qol, 3 qoldan ikisini məhz o vurub. Çox saxladı özündə topu. Bu arada Xəyal irəliləyir. Zərbə Rabil. İmanov. Axşam görüşəndə. At kartıma mən alım. Elvanla kimi istifadə edirdim. Səhv deyirəm, Elvanı görmüş. Bu cür deyirəm, fərqi nədir? Əcəl əvini. Amin. Atılması sol cinahla Natiq Cəfər. Natiq Camallı. İntiqam. İntiqam. Özü irəliləyir. İntiqam. Və son anda Səfər və Əli kolaborasiyası qolun topun qapıya daxil olmasına imkan vermədi. Riyad var idi orada. Juninho. Ağaçı. Ötürmə də etdi. Amin Ağaçı. Hesab artıq. Bir top fərqini Ağaçı özünün. Özünün 3-cü komandasının isə 4-cü qoluna imza attı. Elit divizyonda da Tapdıq Məmmədov başçılıq etdi. Gold Army komandasının üzvüdür. Aşın özünə məxsus onun stili var. Topu gözəl saxlayır. 3 gol yazdı. 3 gol. Bəli, Gold Army çoxdan da oyuncu axtarırdı özünə stabil, effektiv və Tapdıq Məmmədov ağa kişinin simasında belə bir oyuncuya sahibdir. Bəli. Ona bu elədi, sağ olsun. Yılbar dedi. Bəli. Mənim sən demə seleksioner bacarıqlarım da var. Mən bunu yeni kəşf etdim. Özümü başqa məcralarda Sınamağa başlayıram. Amin. Amin zərbəsi. Doğru. Xəyal topu çox gözəl ram etdi. Son anda araya girdilər, amma top qəbulu çox gözəl idi. Xəyal. Xəyal birbaşa qapıya zərbə indirdi. Qapçı topu dəf edə bilir. Xəyal Amil zərbəsi Amindən geri döndü. Amilin ötürməsi, Xəyal aşırma zərbə. Belə bir qolu var. Daha bir belə qola imza atmaq istəyirdi. Səhv eləmirəmsə 2 həftə bundan qabaq qola imza atmışdı. Xəyal topu qazandı, Nicata doğru ötürməsi keçmədi. Səfər araya girdi, Nicat, Xəyal son anda qapçı. Yaxşı oynadı. Bu dəfə asistent rolunda Xəyala asist edən Nicat olacaqdı. Amma Xəyal fürsəti dəyərləndirə bilmədi. Ağaççının ötürməsi, Nicat bir dəfə müdafiədədir. Maçın ən yaxşılarındandır Nicat. Həm hücumda, həm müdafiədə göstərdiyi performans diqqətə layiqdir. Nicat ötürməsi, oxudu Natiqi topu, Ağaççı ötürmə bu dəfə Xəyal
çıxıb, sonda Ağaççıdan meydanı tərk edib. Əli mövqeyini tərk edib. Topu uzaqlaşdırdı. Daha doğrusu təhlükəni soruşdura bildi. Uzatılma Xəyal istiqamətində Xəyal topu ram edə bilir. İkinci hərəkət. Xəyal sona qədər mübarizə aparır. Gol vurmaq istəyir bugün. Xatırladım ki, Çaki kollektivində 2 Xəyal var. Amilin zərbəsi Natikdən geri dönür. Arada zədələnən futbolçu var. Amin. Səhv etmirəmsə, Amin. Zədə alıb. Belə Ağaççı arada ekranlarınızdadır. O da komandası adına maçın ən yaxşılarındandır. Bu arada Nicat alt atışını yerinə yetirəcək. Out. Zaten vəziyyətdə top itkisi. Amin. Pek. Uzun bitirmə, imkansız. Ağaççı. Hesabı bərabərləşdirmək üçün şanslar axtarır. Xəyal araya girdi. Xəyal özü sürətlə irəliləyir. Xəyalın zərbəsi. Müdafiəçilərdən geri döndü top. Nicat komanda yoldaşına öz etirazını bildirir. Ötürmə etməliydin kimisindən. Xəyal atışını yerinə yetirəcək. Xəyal İmanov səhv etmirəmsə. Səfər son anda toxunuş. Bizdə. Səfər bizdə. Səfər. Sağ ol abi, sağ ol. Çok sağ ol. Oy. Xəyal top özündə saxladı. Yıxılsa belə sona qədər. Bu arada Natiq əlli oyun. Xəyal İmanov. Oy, gözəl keçid. Davam edir. Sona qədər zərbə son anda Natiq. Araya girdi. Amir. Top meydanda saxladı. Ağaççı qarşısındadır. Geriyə Səfər. Nicat. Zərbə Nicatdan. Azacıq dəqiqlik çatmadı. Poker etməyə çox yaxın idi. Yönətilmədən ünvansızdır. Top yenidən Çaki kollektivinə keçir. Əli. Amil. Xəyal. İmanov Xəyala ötürməsi, adaşların paslaşması, Xəyal zərbəsi son anda müdafiəçilərdən geri döndü top. Amin. Səfər. Yenidən Amil. Öcürəliyir. Ağaççı qarşısındadır. Topa toxunuş edə bilir, amma səhv ötürməz. Zərbə Xəyaldan. Son anda qapdı Xəyal İmanov. Bu dəfə də ona fərqlənməyə icazə vermirlər. Xəyala qarşı burada çobud oyun. Topla bərabər hərəkət zamanı ayağına sərt bir zərbə alır. İnşallah kesinə yoxdur. Maçın son hesabı necə olacaq bilmirəm, amma mənim fikrimcə artıq bu qarşılaşmadan rəsmi
rəmzi heyətə üzr istəyirəm. Düşməli Kimsə 3 futbolçu adı var. Aha. Fikrimdə, bunun üçün hələ tələsməyək, hadisələri qabaqlamayaq. Qarşıda bizi 6 qarşılaşma gözləyir bu gün və sabah. Nəzərdə tuturam. Xəyal cərmə zərbəsini yerinə yetirəcək. 3 nəfərdən ibarət canlı sədd var qarşısında. Təhlükəli bir nöqtədən zərbə yerinə yetirəcək. Artıq canlı sədd 4 nəfərdən ibarət oldu. Zərbəsi son anda möhtəşəm refleks Rabildən. Ağlasan abi. Eşitməsə də biz almışıq. Bəli, şaiq. Bəli, qüsurlu da əlbəttə bunu biz xatırlatmışıq. Azərbaycan milli komandasında heyətində çıxış edib, səhv etmirəmsə artıq bir neçə mövsümdür ki, çıxış etmir. Küncdən zərbə. Amir yerinə yetirəcək küncdən zərbəni, ötürməsini verdi. Xəyalın zərbəsi. İmanov. Yox. Təhlükəli zonada hərəkətlər. Aydın Meşqa komandası adına hesab isə 5-4-dür. Yüksədə xatırladım, hesab 5-1-ə qədər yüksəlmişdi. Amma Aydın Meşqa geri dönməyi bacarıb hardasa. Amil. Natiq. Səfər. Güzel keçid. İkili mübarizə. Amin topu özündə saxlaya bilir. Ağaççı. Tırması geri dəqiqdir. Qarşılıqlı top itkişləri. Natiq. Bəli, fikrin yarımçı qalmasın. Aminin ötürməsi qeyri dəqiq idi sadəcə. O səbəbdən ağa kişi topu qəbul etmədi, çətinliyi çəkdi. Amil. Xəyal. Xəyal. Zərbə mövqeyi axtarır, amma ötürmə verdi. İmanov zərbəsi son anda Rabil. İkinci zərbə qaldı Rabil. Möhtəşəmdir ha! Üçüncü zərbə, üçündə də 3 möhtəşəm refleks. Xəyal zərbəyə gələ cəzalandırılır. Rabil sona qədər qapısını qorudu. Riyadın ötürməsi, Natiq. Səfər topundan məhz meydanı tərk edib. Amin. Natiq, Ağaççı. Xəyal Manov qarşısındadır. 2 xəyallar. Arzu tuta bilərsən Ağaççı. 2 xəyalın arasında. Riyad. Küncdən zərbəni yerinə yetirəcək. Son anda Nicatdan geri dönən top. Amir. Nicat topu təhlükəli zonadan uzaqlaşdırır. Rabil. Küncdən zərbə bəli. Nicat topu uzaqlaşdırarkən Nicat. Səfər. Səfərin ötürməsi. Amir o topa çatdı və yadına da saxladı. Ay, Xəyalla bir-birini başa düşmədilər. Daha doğrusu Xəyal fikri orada da öldü. Amin. Çox gözəl sıyrıldı Xəyaldan. İkinci Xəyaldan. Artıq idi burada amma. 2 ayaqla, 2 ayaqla təmas idi. Bəli, özü də qəbul etdi. Xəyal İmanova qarşı. Cərmə zərbəsini yerinə yetirəcək. Çərçi kollektivi Xəyal topun gerisindədir. Xəyal Tırmisi son anda müdafiəçilər araya girdi. İmanov topu təhlükəli zonadan uzaqlaşdırır. Topda meydanı tərk elədi. Minimal üstünlük davam edir.
Çərçi komandası adına Ağaççı çox gözəl sıyrıldılar. Natiqə də gözəl ötürmə. Natiq! Hesab bərabərləşir. Elvarın bu sevincindən sonra danışmamağı üstün tutdum. Hesab bərabərləşdi. Çərçi 5, Aydın FK 5. Şəxsi sevincim Riyadla bağlıdır İsmail. Bəli. Mən həmişə onun qollarına belə reaksiya bildirirəm. Çılğın reaksiya bildirirsən. Normal reaksiya deyil. Amil topladı. Xatırladım ki 5 birlik məğlubiyyətdən geri dönür. Ceyhun da meydana daxil oldu 20 nömrəli Aydın FK komandası. Bəli Ceyhun niyə indiyə kimi gözləyirdi? Nəyi gözləyirdi? Ağaççı ilə mi yer dəyişdilər? Günün ikinci heçəsi ola bilər əgər belə. Yəni Ağaççı və Amin komandanın əsas silahları meydanı tərk etdi. 10 dəqiqə var. Amil görəndə. Şəhərlər top özündə saxlayır, ötürməsini də verdi Xəyala. Natiq araya girdi. Aqil. Səfər. Xəyal. Hə, şotu düzəlt. Ay arxanda qaldı. Ceyhun. Şirat. Zatın ötürməsi son anda. Amil araya girdi. Natiq. Nicata gəlmədi. Səfər topu meydanda da saxlaya bilir. Səfər ötürməsində Xəyala. Xəyaldan Aqilə. Sonda Natiqdən meydanı tərk edir. Səfər qarşısına topu aldı. Zərbə mövqeyini itirmişdi. Aqilin ötürməsi də geridəyikdir. Ceyhun, ay ay ay, heç kim ona başa düşmədi. İş toxunuşu yumuşaq edə bilmədi, top itkisi. Ceyhun. Sona qədər top meydanı tərk elədi. Ötürmə etmək lazım idi orada. Sadəcə. Xəyal. Xəyalın ötürməsi Amil. Komanda yoldaşlarının mövqeyinə baxır. Ötürməsi isə geridəyikdir. Hücuma çıxır Aydın FK komandası. Yox, məncə intiqam hərəkət etməzdən əvvəl önündəki oyunçunun AMF təcrübəsinə sahib biri olduğunu düşünməli idi. Heç o hərəkət düşünməsə belə ötürmə daha məqbul variant idi. Xəyal. Təkdir. Çəkki epizod var. Xəyal. Amil. Birdən Xəyal. Nicat! Bütün qollarını məhz o bənzər epizodlardan vurdu Nicat Bağırov. Poker edir Nicat. Özünün 4-cü komandasının 6-cı qoluna imza atır Nicat. Kapitan gəmini tərk etməyib. Səfər çox gözəl oynadı Səfər. Bitirməsi də verdi Xəyal. Xəyal. Sona qədər özündə saxlayır. Çox da rahatdır Amil. Yeniden Xəyal. Amil. Xəyal. Zərbəsi dəqiq deyil. Ağaççı. Karşısında Xəyal var. Çok da oynadı. Sonra saydı iştirakını rahat olun. Dərmələr 3-2-ni biləsiz. Yəni siz diyalog da izlədiyinizdə Xəyaldır, belə ağadır.
Ağaçı. Ortasında verdi. Ceyhun. Ceyhun zərbəsi qaldı. Yox, toxunuş yox idi. Amil. Son 5 dəqiqə hakimin səsi eşidilir. Xəyal. Ötürmə verə bilər. Niyə gecikdirdi? Ceyhun nələr edir? Zərbə Nicatdan dəqiq deyil. Riyad. Ağaçı. Heç kim yoxdur ötürmə verəcək yerdə. Amil. Amilin zərbəsi Rabil. Qapısında 6 qol görüb, amma ən xoş sözlərə layiqdir Rabil. Bəli. Ağa. Kim ötürəcəyinə baxır. Boş açılan komanda yoldaşları da yoxdur. Oy, adil İrsəf. Ağaççıdan və Xəyal. Özünə məxsus qol Gol sevinci. sevinci də var, özünə məxsus. Adil səhv. Elvar demişkən primitiv bir səhv. Və hesab artıq 7-5'dir. Amil əlinə nəfər göstər oldu. Xəyal. Amil. Amilin ötürməsi keçmədi. Amin. Natiq. Top saxlaya bilir. Natiq zərbə endirir. Əli. O da seyvlə yatda qaldı. Şey. Nicatın zərbəsi. Təcrübə sahibidir Nicat Bəşirov hal-hazırda top elə ondadır. Zərbəsi keçmədi ağa kişi Səlimov. Yox, heç bir şey yoxdur. Səfər. İstədiyini edə bilmədi Xəyal bu epizodda. Ceyhun. Oy. Yaxşı fikirləşmişdi Ali. İstəyi də reallaşdı. Maçın sonuna isə 3 dəqiqə qalıb. Oynayırıq. Xəyal. Amil. Çok yaxşı görmüşdü. Amil. Meydan görmə bacarığı üst səviyyədədir. Amildə. Nicat istədiyi zərbəni endirə bilmədi. Top ayağına istədiyi kimi oturmadı. Ağa. Sıyrıldı bir futbolçudan. İrəliyir. Evet, sonda top məhz Ağadan meydana taşıyır. Xəyal artıq son nöqtəni qoydu kimi görsənir. O da xettirik etdi, səhv etmirəmsə. Poker etdi. Bəli. 2 poker. 2 pokerlə yadlanır və komandanın qolları vurulan 8 qol 2 futbolçuya məxsusdur. Çox maraqlıdır. Kərki kimi komandadır. Bəli. Müzəffər Cəmallı isə öz Xəyal. personal bacarığını nümayiş etdirir. Amil. Xəyal bütün epizodlarda bomboşdur. Niyə bu sualı Aydın komandasına vermək lazımdır? Bəli, özüdəki hesab bərabəri olan zaman bəlkə də dəyişikliklər Fikir düzgün deyil. verdinizsə, o biz Xəyal orada hicim etdi. Qayıtılmaq istəyirdi. Mən fikir verdim o epizoda. Yenə də Instagrama düşmək Bəli, mən hicimlə göstərdi. Mən gözümdən bu epizoda. Səfər topu meydanda saxladı. Nicat. Nicatdan ötürmə. Amin. Ona qədər mübarizə Ceyhun yox. Ceyhun ondan gözlənilməyən dərəcədə zərbə indirdi.
Negativ variantda təbii ki. Xəyal bütün hücumlarda top Xəyala gəlir və Xəyal da istədiyini edir. Ehtiyatlı. Amil topu meydanda saxladı. Xəyal. Xəyal! 5-ci qolunu vurur. 9-5. Komandasının 9-cu və özünün 5-ci qolunu imza atdı Xəyal. 9 qol vurasan və tabloda cəmi 2 futbolçundan olar. Bu kərkidir. Bəli, məncə artıq Artıq bəli, oyunu bitirmək olar. Mən yəqin qolundan sonra. Təsəlli qol axtarır Aydın komandası. Yox. Bu da bir nəticə vermədi. Bəli. Və beləliklə bu qarşılaşma başa çatır. Bəli. Sona qədər mübarizəyə görə hər iki komandaya təşəkkür edirik. Kərki 9, Aydın 5, növbəti qarşılaşmada görüşərik.